Əziz, dəyərli, hörmətli izləyicilərimiz, sizləri salamlayıram hardan? Xırdalan şəhərinin tam mərkəzində yerləşən Kristal Yaşayış kompleksindən. 3 otağa düzəlmə, 60 kvadrat metr, şirkət daxili sənətində 60 kvadrat metr olan 3 otaqlı mənzil sizlərə təqdim eləyirəm. Mənzilimiz hündür mərtəbəli binanın orta mərtəbəsində, ikinci mərtəbədə yerləşir. Bütün əşyaları ilə bir yerdə də satılır, əşyasız halda da satılır. Təcili satışdır. Qiyməti də çox bir maraqlı qiymətdir. Təqdimat elədim sizlərə həm qonaq otağından, həm də mətbəx dalından. Belə bir normal qaydada, normal genişlikdə, kupçası əldə olan sizlərə mənzil təqdim edirik. Satışda əmlaklarınız varsa bizə müraciət edin. Tez bir zamanda köməklik göstərək. Qonaq otağımız idi. Sol əl istiqamətində uşaq otağıdır. Eyvan hissəmiz qapalıdır. Baxın, belə bir normal qaydada, normal genişlikdə bir mənzildir. Kim alsa Allah xeyrini versin. Videonun sonunda sizə, videonun sonunda, baxın yenə qeyd eləyirəm, sonunda qiymətləri açıqlayacağam, hər iki qiyməti. Gəlin keçək evimizin giriş hissəsinə. Giriş qapı hissəmizdir. Seyf qapı ilə əvəz olunub. Görürsünüz, sol əldə belə bir böyük şkaf yığılıb. Burada ümumi sanuzelli, yeri istipoldur. İsitmə sistemi kombidir. Normal qaydada, normal genişlikdə gözəl təmiri var. Günü səhər yəni alıb köçüb yaşaya bilərsən. Əgər istəsən, ən azından bunu kirayə versəz, dəyərli dostlarımız, 500 manat, 450 manat kirayə haqqıdır. Burada isə böyük yataq otağımız yerləşir. Baxın, normal təmirdir. Köç yaşa. Gəlin mən sizə qiymətini açıqlayım. Hər iki qiymətin açıqlayım ki, neçəyədir. Bütün əşyaları ilə hər bir əşyası qalsa evimizin içərisində, baxın, heç nə götürülməsə, şəxsi əşyalardan başqa bütün əşyaları ilə bir yerdə 96 min manatdır. Real alıcıya da qiymətində endirim var. Əgər təkcə mətbəx mebeli, kombi qalsa evdə, bir daha deyirəm, əgər təkcə mətbəx mebeli, kombi qalsa evdə, qiyməti 92 min manatdır. Hər iki qiymətdə real alıcı ilə qiymətində danışıq yeri var. Az bir miqdarda amma nəzərdə tutub əmlak hesabı. Evə də baxmaq istəsəz, yalnız haçar bizdədir. Bizimlə gəlib birbaşa baxa bilərsiniz günün istənilən vaxtı. Keçək indi təzədən qonaq otağımıza və uşaq otağını sizlərə qeyd edib göstərək orada. Baxın. Hə, gəlin eyvan hissəni təqdim eləyim sizə. Baxın, bura eyvanımızdır. Belə bir normal eyvandır. Eyvan plastik pəncərə vasitəsilə bağlanıb. Burada uşaq otağımız yerləşir. Görün necə gözəl uşaq otağıdır. İki dənə uşağın yatması üçün kravat nəzərdə tutulub, 2 mərtəbəli. Sağ-sol böyük şkaflar qoyulub. Gəlin sizlərə mən bir daha ünvanı açıqlayım və sağollaşaq. Dəyərli dostlarımız, evimiz yerləşdi, gözəl bir yaşayış evimiz. Xırdalan şəhərinin tam mərkəzində yerləşən, Kristal Yaşayış kompleksində yerləşən hündür mərtəbəli, yəni səhv eləmirəmsə 9 mərtəbəli binanın ikinci mərtəbəsində orta mənzil, 3 otağa düzəlmə, kupçalı, 60 kvadrat metr, qiyməti 96 min manat əşyalı, əşyasız 92 min. Diqqətinizə görə sağ olun.